Sən xəbərdar olduğun üçün hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Bilirsiniz də, Hülful Füzul deyilən bir dəstə var idi ki, Behzətdən Peyğəmbərə peyğəmbərlik verilməmişdən əvvəl Peyğəmbərin zamanısında Hülful Füzul, yəni hülf, yəni and içmədir. Füzul, yəni fəzillər, fəzillərin and içməyi. Üç nəfər fəzil adında kişi olub. Biri Abbasın oğludur, o bilən atasını bilmirəm. Abbasın oğlu fəzil olub, bir hadisəni görür ki, bir nəfər gəldi, birinin pulunu aldı əlindən, vurdu, incitdi onu, getdi, bu çox pis təsir edirdi, getdi o kişidən pulu aldı, qeydərdi onu. Ona iki dənə də fəzil adında kişi qoşuldu, üç dənə fəzilin andı başlandı, and işdilər bu üç dənə fəzil. Hülful Füzul budur. Və sonra 3 nəfər, 5 nəfər, yəni özünü yaxşı tanıyan, yaxşı kişilər, özdən tanıyan adamlar, hörmətli kişilər, düzgün kişilər yerlər, qoşurlar, bir dəstə əmələ gəldi. Və Peyğəmbərimiz də o dəstənin üzvü olur, təsəvvür edin. Və fəxr eləyib mən bu dəstənin üzvüyə. Ki, kim kimin haqqını toptalıyırsa, gedirdilər, onun işini həll eləyirdilər, haqqı yerinə çatdırırdılar.